Salam, her vaxtınız xeyri olsun izleyicilerimiz. Bugün çok gurur verici gün yaşayırıq. Başta Ali Başkomandanımız olmaqla ordumuz her gün adet nadiyyatları elde Bu Bugün de həmin galiba sevgilerinin birini Şanın alınmasıyla bize hoş haber verdiler. Biz de bununla çok sevindik ve gördüğünüz gibi herkes şeye toplaşmıştır. Azerbaycan halkı her zaman bir yerdedir. Çok gurur verici an bu bugün. Başta Ali Başkomandamız Oğuz olmaqla ordumuza öz minnətlərimizi bildiririk. Yaşasın Azərbaycan ordusu deyirik. Yaşasın Ali Başkomandan, yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan əsgərləri. Qarabağ bizimdir, Qarabağ Azərbaycanındır. Vaxtı dikindir tezladına. O sevitsin el bir ana. Qurban ə sevinclərimizin həddi-hududu yoxdur. Allah var eləsin bu ölkəni. Allah var eləsin bu milləti. Allah ordumuza dəyməsin. Qardaş, biz də ağlamaqdan gözümüzün yaşı qurmur. Allah bizim Alibaş komandanımıza dəyməsin. Vallah nə deyim, gün olsun bütün Qarağanov azad olsun. Allah hər nizin iyiniz. Əllərlə rəhbəti. Yani, yani, mənim özümdən kəskin olmadım, mən danışdım. Qarabağ Azərbaycanı yaşasın. Ay dolan. Sevindin, sevincləmin yəni həddi-huddu yoxdur. Yəni mən də yaxşıyam, sevinirəm. Allah oyun olsun, əskərlərimiz sağ-salamat evinə, işinə qayıtsın qarısın. İndi bu şəhidlər olmalı da, itki olmalıdır təbii ki, müharibədir. Yəni Allah dövlətimizi, ölkəmizi, vətənimizi hamısını qorusun. Yəni Baba, mənim öz atam da şəhid oldu 92-ci ildə vətən yolunda. Baba, yəni, onlar rəhmet olsun. Onlar yerə cənnət olsun. Bu dünyada da o dünyada da. Yəni şəhidlər ölməz vətən bölünmür. qaldığımızı mən təbrik edirəm bu gözəl qələbə günü münasibəti ilə ali baş komandamız başda olmaqla ordumuza dərin-dərin sonsuz təşəkkürlər. İnşallah bu torpaqlar bir daha bizdən kənara olmayacaq. Hər zaman bizim olacaq, əbədi bizim olacaq. Bu səslər Azərbaycanımızın hər yerində eşidilir. Bu səsləri eşidən şahid analarından üz istəyirəm. Şahid analar bizi bağışlayın qələbə sevincimiz üçün. Ancaq sizin övladlarınız, sizin yetişdirdiyiniz oğullar olmasaydı Çox pis, bu, bu sevinci yaşaya bilməz idi. Var olaq. Öpürəm əllərinizi.